Bugün basketbolun 3-3 növü üzrə Dünya Qadın Seriyasında Qəbələ mərhələsinə start veriləcək. 2 gün davam edəcək yarışda 5 milli komanda və 3 klub gücünü yoxlayacaq. Azərbaycan yığması E qrupunda Portuqaliya millisi, Baku Flames və Polşa təmsilçisi Varşava Lotto ilə qüvvəsini sınayacaq. B qrupunda isə İtaliya, Rumıniya və Polşa milliləri. Həmçinin İspaniya komandası Barcelona Panthers münasibətlərə aydınlıq gətirəcəklər. Qeyd edək ki, reqlamentə əsasən qrup qalibləri birbaşa yarım finala vəsiqə qazanacaq. Qrup ikinciləri və üçüncüləri isə bir-biri ilə çarpaz şəkildə 1/4 finalda mübarizəni davam etdirəcəklər.